Bəzən bizdə elə olunur ki, New York Times'da çıxan 4 milyon insan oxuyan məqaləyə Azərbaycan qəzetində cavab veririk. 17 nəfər oxuyur, onun da 3-ü bizim ofisdədir. Çünki hər gün oxuyuruq ki, nə yazıblar, bəlkə bizim haqqımızda yazıblar. Görəndə ki, belə təbliğat olmur da, belə əks təbliğat olmur. Bilirsiniz mi? Yox, düz, yəni əgər siz... Amerika boyda dövlət... Bilirəm, amma təbliğatın da... New York Times boyda qəzetimiz var. Bilirəm, təbliğatın da... Azərbaycanın qəzetimiz var. Amma argumentimiz hamısından güclüdür. Bax, Ukrayna məsələsi çox gözəl argumentdir. Bütün dünya Ukraynanın ərazi bütövlüyünün bərpa olunmasına kömək edir. Sivil dünya, qərb dünyası. Bəli, Azərbaycan da məsələn. Azərbaycan da humanitar yardım göstərir. Azərbaycan prezidenti dəfələrlə deyib ki, heç bir dövlətin ərazi bütövlüyü. Amma bir dəfə Ukrayna sözünün adını çəkdi. Əlbəttə ki. Və ondan sonra az əhəmiyyətli bir dərəcədə dəyişdi. Ştat gətirəm Azərbaycan prezidenti. Bilirəm, bilirəm. Mən başa xatırlayıram. Hələ amma dəyişdi. Bunu demək lazımdır. Bunu demək lazımdır ki, Rusiya işğalçıdır. Ukraynanın ərazisini işğal etmək istəyir və bütün dünya işğalçıya qarşı Ukraynaya haqlı kömək edir. Azərbaycan da hətta bununla belə humanitar yardım göstərir. Bunu deyir. Bəli. Amma Azərbaycan da özü öz ərazi bütövlüyünün bərpasını həyata keçirir. Biz bunu həmişə demişik. Bütün beynəlxalq konferanslarda rəsmi Bakı bir ən yüksək səviyyədə Ukrayna kontekstində bu gözəl səslənir. Hətta 44 günlük müharibədən əvvəl əgər izləsək hətta YouTube-a yazsaq qarşımıza çıxar. Mən dəfələrlə demişəm ki, Dinestriyanı ərazi, Abxaziya, Osetiya, Donbas, Kırım, Qarabağ. Bu problemlər, mahiyyətçi eyni problemlərdir. Eyni problemlərdir. Hər birində separatçılıq, hər birinin arxasında da Rusiya dayanır. Yəni bu, elə beynəlxalq tədbirlərdə də bunu deyilir. Bəli, bəli, bu çox gözəl algılanmış. Bunu biz də həmçə algılanmış. Bu şəkildə də deyilməlidir. Bu algılanmış. Yəni, Ukrayna yox. Biz məsəl üçün Abxaziyanın da, deməli, Asiyyətiyanın da... Biz Gürcistan ərazi tövbünü dəstəkləyirik. Elə bu günlərdə Dinestriyanı ərazinin, Moldova ərazisi olması məsələsi biz tərəfimizdə qaldırılmalı. Bax, bu yaxınlarda Gürcistanın yeni baş naziri Azərbaycana gəlmişdi. Azərbaycan yenə dedi ki, biz Gürcistanın ərazi tövbünü dəstəkləyirik. Qaldı ki, o dediyiniz Moldovanı deyirsiniz, Ukraynanı deyirsiniz, Gürcistanı deyirsiniz və s. Onların hamısında bu dediyiniz etnik separatçılığı Rusiya əvvəlcədən, Çar Rusiyasının dövründən bəri, Sosialist Rusiyası dövründən bəri hamısını özü bu şəkildə yaradıbdır ki, idarə eləsin. Bəli, Azərbaycan da üstündən gələn yeganə ölkə olur. Rusiya bilir ki, gələcəkdə. İndi baxın, biz görürüm nə qədər böyük bir işə nail olduq ki, bunu açıq Azərbaycanda o məsələni biz ümumiyyətlə tarixdən 100 və Azərbaycan modelinə çevirəcəyik. İndi bax, bax dünyaya çıxarda bilərik ki, bu Azərbaycan modelidir. Çıxartmışıq da. İkinci məsələ nədir? Baxın, niyə çıxartmırıq? O hələ ki tənqidlərdən inciyirsiz. Niyə tənqid? Hansı tənqiddən inciyirik? Yəni xaricdə hansısa bir tənqid olur, incimək lazım deyil. Cavab vermək. Biz də cavab veririk da. Tənqiddən incimək nə deməkdir? Hamı tənqid edəcəklər. Baxın, Fransa 20-ci ildən başladı Azərbaycan əleyhinə, Azərbaycanı işğalçı adlandırdı. Macron əlindən gələn elədi. Azərbaycan 2022-ci ildə Fransa ilə qaz anlaşması imzaladı. Xoşməramlı jest edərək. O deyirsiniz ki, niyə Fransa ilə öz tərəfində çəkmir? Neynə məliydik? 2020-ci ildə çağırdıq Fransanın şirkətlərini. Dedik, total. Totalı çağırdıq. Dedik, operatorluğu verildi. Total. Operatorluğu verdik. Uzanan əlimizi Fransa tutmadı. Hətta Airbus ona görə də bəli, hətta iqtisad rəqələrimizi də artırdı. 1.2 milyardlıq təyyarə bağlı. Təyyarə bağlı. Təyyarə bağlı. Fransa da amma yenə yəni ki, biz əlimizi uzadırıq. Fransa uzatdığımız əli tutmur. Makronun gözlü erməni pərəstliyi, islamofobluluq bağlayıbdır. Bundan artıq Azərbaycan nə demək? Biz onda Fransanı necə yanımıza çəkə bilərik? Bu da məsələnin ayrı bir tərəfi. Fransa əhalisinin 30% müsəlmandır. Necə islamofobiya ola bilər? Necə deyil mi? Onlar belə imkanları yoxdur. Onların elə görünən şeyləri inkar eləmək olmaz. Fransız hakimiyyətinin elə lüksü yoxdur ki, islamofob olsun. Çünki əhalisinin 30% müsəlmandır. İslamofob olmasaydı, Natavanın heykəlini o günə qoymazdılar. Orada Fransanın Avin şəhərində Natavanın heykəlinə qarşı özür barbarlıq eləməz. Ekstremistlərin hərəkətini deyəm. Nə oldu da, buna ekstremist deyirsiniz, ona başqa şey deyirsiniz. Üçüncü argument nədən ibarətdir? Azərbaycan, baxın, deyirsiniz ki, tanıtmalıdır. 17.000 tiraj olan qəzetlə 7 milyon, 70 milyon tiraj olan qəzeti müqayisə edirsiniz. Bu, hər ölkə özü boydadır elə. Onun da qəzeti özü boyda olur. Biz də 360 milyon olsaydı Azərbaycan əhalisi, bizim də 70 milyonluq tirajdan qəzetimiz olacaqdı. Coğrafiyamız da Amerika boyda olsaydı, bu boyda olacaqdıq. Bunu belə müqayisə eləmək. Azərbaycan bu kiçik ölkə olaraq çox böyük işlər görür. Məsələn, Fransanın əleyhinə. Fransanı Afrikada oynatdığım yerindən. Dünən televiziya kanallarında göstərirdilər. F-
Fransa'nın koloniyası, saç dökende balazı bir... Kaladonya. Kaladonya'da. Kaladonya'da miting apardılar, Azerbaycan bayrağından çıxıblar. Valla onu səhv eləmişsiniz. Səhv eləməmişik, düz eləmişik. Yani Fransa, Azerbaycan, baxın, sən, məsələn, bir, hər bir ölkənin bir potensial gücü var. Bu konu ortaya. Arkasından yine ikraza çıkacak bir avro olacak. Heç, niye bir avro oluruz? Hmm. Bir avro olsa onu göstermezdik. Yani Fransa deyir ki, sən çekil. Azerbaycan'ı zayıf görme, güçsüz görme. Biz belə əgər hər şeydən qorxub çəkinsək, biz ona gerek müharibə də aparmayazdıq ki. Bak, diplomatiyadan gedir. Nədir, diplomatiyadan gedir. Bu da diplomatiyadan. 3 nəfər xanımı danışdırır. Onda sizin kimi o... Birazdan deyəcəklər ki, biz heç Azərbaycanı tanımırıq. Gətirdilər, bizə 5 maaş verdilər. Biz də danışdırırıq. Bir avro olacaq, qalacaq yenə dünyada. Bizə qarşı bunu eləmirlər mi? Olmayan şey bizə qarşı verirlər. Deyirəm, indi bax o həmin adı arvada 5 manat vermişlər, indi 15 manat verəcəklər, hələ bizə danışacaq. Arvadı ver, qoy qırağa, bizim Azərbaycanlılar var, 5 manat ver, bizim əlimizə danışacaq. O başqa məsələ. Başqa məsələ, deyirəm, yəni, bax həmin o insanlardan elə istifadə edirəm. Elə yaxşı ki, siz iqtidara da gəlmirsiniz, sizin belə qorxaq mövqeyinizlə nə qorxaq? Qorxaqlar, Xalqın müdrik xalqı, ona göre de ne iş görür bilir.